Nəhayət, qış da özünü göstərdi. Ölkə üzrə bir çox ərazilər ağ örpəyə büründü. Bəzi yerlərdə isə qalın qarınlığı yarım metrə qədər çatdı. Ölkə ərazisində davam edən bu anormal hava şəraiti fəsadsız ötüşmədi. Qarlı havanı müşahidə etmək bizə də qismət oldu. Amma intensiv davam edən güclü küləklə. Bəzi binaların damı uçdu, paytaxtın 20-yə yaxın rayonunda ağaclar kökündən qopdu, budaqları zədələndi. Həmin kökündən qopan ağacların bir neçəsi yəni yerinə təzədən bərpa olunub. Bərpa olunmayan, yəni bərpa olunduqdan sonra müsbət nəticə verəcəyi gözlənilməyən ağaclar, hansı ki qismən yaşlı ağaclar, kəsilərək ərazidən götürülüb. Digər qol budağı sınmış 20-yə yaxın ağacın isə təhlükəsini aradan qaldırması və müvafiq budama sanitar qulluq xidməti göstərilir. Belə hava şəraiti gəmlərin də hərəkətinə maniyə yaradıb. Gəmlərin hərəkətinin idarə etmə xidmətinin ərazisində lövbərdə duran və hərəkətdə olan gəmlərə məlumatlar ötürülüb, müvafiq təlimatlar verilib. 40-a yaxın gəmi artıq lövbər sığınacaqlarına yerləşdirilib. Eyni zamanda həmin gəmilərin lövbərdə durma prosesi radarlar vasitəsilə müşahidə altında saxlanılır. Limanlar bağlıdır və limanların açılması, gəmilərin hərəkətinə icazə verilməsi artıq hava şəraitinə uyğun olaraq, yerinə, məkanına uyğun olaraq, havanın belə deyək, hava kütlə axınının istiqamətinə uyğun olaraq, dalğanın hündürlüyünə müvafiq olaraq artıq gəmilərin hərəkətinə də icazə verilməsi qərarı veriləcək və limanların açılmasına da o zaman artıq qərar veriləcək. Bu gün axşama dək əsən güclü külək gecəyə doğru tədricən səngiyəcək. Fevralın 11-də gündüz cənub-qərb küləyi ilə əvəz olunacaq və temperatur 6 dərəcəyə dək yüksələcək. Sabahdan başlayaraq ölkə ərazisində hava şəraitinin nisbətən mülayimləşəcəyi gözlənilir. Lakin gecə saatlarında şaxtalı hava şəraiti qalmaqda davam edəcəkdir. Belə ki, Azərbaycan rayonlarında gün ərzində əsasən yağmursuz hava şəraiti müşahidə olunacaqdır. Havanın temperaturu Aran rayonlarında gecə 5-10 dərəcə şaxta, gündüz 2-7 dərəcə isti, dağlıq ərazilərdə isə gecə 13-18 dərəcə şaxta, gündüz isə 1-6 dərəcə şaxta gözlənilir. Bu müddətdə isə əhaliyə daha diqqətli olmaq, iri ağacların altında avtomobilləri saxlamamaq tövsiyə edilir. Həmçinin tikinti aparılan ərazilərdən kənar keçmək, yaşlı insanlar və uşaqları küçədə nəzarətsiz qoymamaq da məsləhətdir. Ülviyyə Kamran, Zaur Ağamir, İTV Xəbər. İTV Xəbərlə